Bakıda oteldə gecələyən şəxs oteldəki televizoru da oğurladı. Hadisə Səbay rayonu ərazisində yerləşən Sahil İn otelində qeydə alınıb. Oğurluq hadisəsi oteldə gecələyən şəxs tərəfindən törədilib. Zərər çəkmiş şəxsin verdiyi məlumata görə oteldə gecələmək üçün qeydiyyatdan keçən Ərəb Oğuzavr adlı şəxs binanın arxa həyətinə baxan pəncərədən qaçıb və özü ilə televizoru da aparıb. Həmin şəxs oteldə xanımla qalırdı. Hadisə baş verən axşam isə qadın qulağında telefon güya danışırmış kimi oteldən çıxaraq uzaqlaşıb. Zaur Ərəbov isə 21 radələrində otelin pəncərəsindən tullanaraq qaçıb. O da məlum olub ki, həmin şəxsin əsl adı Novruzov Atilay olub. Hazırda hadisə ilə bağlı araşdırma aparılır.